Salam dostlar, salam əziz qardaş və bacılar. Necəsiz? Ümid edirəm ki, yaxşısınız və yaxud yaxşı olmağa neyinirsiniz, çalışırsınız. Yaxşı da olacaqsınız inşallah. Düzgün müalicə metodunu seçsəniz, yaxşı olacaqsınız. Baxın, mənə o qədər xəstələr müraciət edirlər. Mən baxıram ki, soruşuram da necə keçmisiniz, neynəmsiniz filan belə. Qətiyyətlə şuur altını bilmirəm, bunlar kognitiv terapiyanı ancaq kitabdan əzbərləyiblər, elə başdan solda eləyirlər. Bilmirəm necə şeydirsə, bu kognitiv terapiya ümumiyyətlə deyil. ABC sxemi çox dərin sxemdir. Biz bütün şuur altında bütün detalları belə araşdırırıq, çıxardırıq, səbəbini bilirik, siz nəyə görə beləsiz. Adnaznaçlı bütün nevrozların şuur altında bir parazit var. O paraziti biz araşdırıb tapırıq, onun üzərində işləyirik. Bütün mışleniyalar, yəni düşüncələr, dünya baxış, bütün emosiyalar, zatlar, hamısı, avtomatik düşüncələr, hamısı dəyişilir. Anlatabildim mi? Və siz bir dəfəlik bu nevrozdan istəyir, o kebeşniklər olsun, o təkrar rituallar eləyir, istəyir, o düşüncələr ki var, saqqız kimi çeynirsiniz, o sizi bezdirib, resurs alır sizdən, enerjinizi götürür, yorur sizi, sonra fiziki proyevleniyalar verir, ağrılar verir, panik ataka kimi gətirib çıxardır. Bunlar istəyir, nə olur olsun, bunun arxasında hansısa bir parazit durur. Xəstələr var ki, bunu asoznunu deyil, yəni asaznavat eləmirlər, elə bilirlər ki, mən yaxşı idim, deyirdim, gülürdüm, birdən pis oldum. Nə bilim, yatmışdım, gecə birdən oyatdı məni yuxudan, gördüm, tər basır, isti soyuq filan, bəsməkan. Nə bilim, cürbəcür bəhanələr gətirirlər. Biri deyir, televizora baxırdım, belə oldu. Nə bilim, hərə bilim. Amma düşünmürlər ki, bu şuur altında hansısa parazit var. Anlatabildim mi? Ta ki o paraziti biz araşdırıb tapıb, detallarına qədər mənlə işləyənlər bilirlər. İndividual olaraq, yəni araşdırırıq, tapırıq, əgər tam sağalmaq istəyirsinizsə və onu işləyirik. Tamam mı? Mən yəni sizi hamınızın nəzərə alıram. Mən sizə hər seans 50 manat, hər seans 100 manat, 70 manat, belə şeylər demirəm. Ümumi məbləğ deyirəm, sizin cibinizə uyğun. Və istəyirəm ki, arzumdur ki, siz sağalasınız. Anlatabildim mi? Yəni, hər kəs sağalmalıdır, öz sağlamlığına qovuşmalıdır və labirintə düşməməlidir. Düşürsünüz, qaçırsınız o həkimin üstünə, bu psixoloqun üstünə, o psixoloqun. Qətiyyətlə sizin şuur altınızla işləmirlər. Sadəcə uşaqlığınızı araşdırırlar. Güya periodbidit eləmək istəyirlər sizi ki, yox, bu belə deyil, belədir, filandır, belədir, nə bilim, nədir, nə eləyirlər, özləri də bilmirlər. Belə təmizlənmir o. Anlatabildim mi? Onun üsulları var. Tamam mı? Ən azından mən özüm neçə illər bu xəstəlikdən əziyyət çəkmişəm. Bütün MDB ölkələrini gəzmişəm, psixoloqlarını, bütün psixoterapiyanı keçmişəm və şablon şeylər mənə kömək eləmirdi. Mümkün deyildi. İndi mənim üsulum tam başqadır. Hansı üsulla işləyirəm, bunu bilirəm və heç kəsə demirəm, ancaq xəstələrim bilir. Bu işləyən üsuldur. Onu MDB ölkələrindən də bir-iki nəfər işləyir bizdə. Biz də o metodla işləyirik və çox mükəmməl metoddur. Anlatabildim mi? Yəni, fərq eləmir. Panik atak, panik atak 1-2 günə əldə eləyirəm onu. Sonra OKB-şniklər, o rituallar eləyənlər, 1-2 seansa tapşırıqlarla onu yerinə, yəni qaydasına qoyuruq. Düşüncələr bir balaca çətinlik çəkirik düşüncələrdə. Onu detal işləmək lazımdır, tamam mı? Yəni, problemi yoxdur bunların. Ona görə də çəkinməyin, müraciət eləyin. Vallahi, mən sizin yaxşılığınıza deyirəm. Bir vaxt gələcək, məni tapa bilməyəcəksiniz. Mən sonra deyəsən qutaracam, yəni bu Bakı ilə, Azərbaycanın işi ilə qutaracam. Burada işlər artıq çoxalır, ona görə çatdıra bilmirəm. Tamam mı? Mən sizə qiymət demirəm, elə bir qiymət demirəm ki, siz bunu eləyə bilməyəsiniz. Nə bilim,
elə eləyirəm ki, siz faydalanasınız. Biz onsuz da burada pul qazanırıq. Bizdə ümumiyyətlə başqa cürdür burada sxem, mexanizm. Elə bil bizdə illik ödəniş olur. Anlatabildimmi? Biz konsultasiya aparırıq, xəstəyə baxırıq və deyirik ona, məsələn 6 ay işləyəcəyik sizlə və yaxud 1 il işləyəcəyik, 2 il işləyəcəyik, indi belədir. Və illik şey alırıq. İndi söz yox, o xəstəxananın tapşırıqlarıdır bizə. Amma mən belə eləmirəm. Çox tez müddətdə Azərbaycanlılarla işləyirəm. Burada da var, gəlirlər, gedirlər və xeyrində görürlər mənim əzizlərim. Yəni bu metodlar yalnız və yalnız bizdədir. Özünüz müraciət edin, birinci seansda görəcəksiniz nələr baş verir. Tamam mı?